yanvarın 9-u 2020-ci ildə əsgəriyyə getmişəm. Sentyabrın 27-si döyüşə başlamışıq. Qarabağ uğrunda döyüşlərə. Onda əsgərlərin əhval ruhiyyəsi çox yaxşı idi. Onda Füzuli rayonundan girdik. Ala-ala getdik. Yamyas Təpə, Hadrut istiqamətlərində döyüşdə olduq. Hadrutda biz onları görürdük necə qasırdılar. Tətər qasırdılar, onları görürdük. Biz və fəxr edirdik onlar. Biz irəli gedirdik. Xocavənddə şəhərə girirdik onda. Dedilər hücuma. Hücuma girəndə neçə erməni öldürdük. Neçə yaralıladıq, öldürdük. Həm qoydular, qaçdılar oranı. Bizi tank mərmisi ilə vurdular. Ondan sonra mənim yadımda olmuş nətər olubdur. Xalqın dəstəyini mən çox gördüm. Hər bir şeyin bizə təmin edirdi. Sağ olsunlar, Allah razı olsun. Palı, paltarı, suyu, yeməyi, içməyi, hər bir şeyini təmin edirdi. Sağ olub, vətənə xeyirli bir övlad olmaq istəyirəm.